Gürcistan'da Azerbaycanlıların kompakt yaşadığı Marneol rayonunun karantin zonası elan edilmesinden sonra rayon meri Zaur Darğallı növbəti dəfə sakinlərə müraciət edib. Aziz Marneullilər, hörmətli Marneulli sakinləri, bir daha mən sizlərə müraciət edirəm. Biz bir neçə dəfə artıq Marneulli sakinlərinə müraciət eləmişəm ki, maksimum şəkildə çalışaq evlərdə qalaq. Dünənki hadisə onu göstərdi ki, məhz getdiyimiz mərasimlər, iştirak etdiyimiz mərasimlər çox böyük təhlükə daşıyır hər bir Marneullili üçün. Və dünənki hadisə nəticəsində Marneulli karantin zonası elan olundu. Ona görə bu sözləri biz deyəndə tam ciddiliklə deyirik və xahiş edirik ki, hər kəs bunu tam ciddiliklə qəbul eləsin. Hər kəs evdə qalmalıdır, Marneulli karantin zonası olaraq elan olunubdur, evdən heç kim çıxmamalıdır, produkt, ərzaq, medikament problemləri əhalidə yaranmayacaq. Biz effektiv şəkildə həm yerli, həm regional, həm mərkəzi hakimiyyət çalışırıq. Karantin zonalarda yaradılıbdır, xüsusi yerlər də yaradılıbdır, əgər xəstələr olsa. Bizim həkimlər, yerli nümayəndələr evlərə gələrək yerdə əhaliyi yoxlamağa başlayacaq aktiv şəkildə və sizin bizə olan yardımınız yeganə olar ki, maksimum şəkildə evdə qalaq, evdən çıxmayaq. Bu çox ciddi çağırışdır. Bir daha, artıq üçüncü dəfədir sizlərə çağırış edirəm ki, maksimum şəkildə evlərdə qalaq. Məhz evdə qalmamağımızın nəticəsində Marneulli karantin zonası elan olunub. Ona görə də məsələyi ciddi almaq lazımdır və ciddi yanaşmaq lazımdır. Çox sağ olun, minnətdarım. Qeyd edək ki, ötən gün Marneulli sakinlərində bir nəfərdə koronavirus infeksiyası aşkar edilib. Araşdırmalar zamanı məlum olub ki, virusa yoluxan şəxs 100-ə yaxın sakinlə ünsiyyətdə olub. Bu səbəbdən də ötən gün Gürcüstanın baş naziri Georgi Qaxarya brifing keçirərək Marneulli rayonunu karantin zonası elan edib. Əraziyə giriş-çıxış bağlanıb. Rayon sakinlərinə evdən çıxmaq qadağan edilib. İctimai nəqliyyatın hərəkəti dayandırılıb. Ərzaq mağazaları, apteklər istisna olmaqla digər iş yerləri bağlanıb.